Bugün sizinlə müasir KD-dən belə bir sualın izahına gəlin birlikdə baxaq. Deyir ki, informatika və onun əsas anlayışları və informasiyanın növləri. Gəlin gedək. Bilirik ki, informasiya latın dilindəki informasiya sözündən olub. Mənası məlumat, ifadə və izah deməkdir. Yəni, informatika sözünün kökü informatiya sözünə dayanır latın dilindəki. Və bunun da mənası nədir? Məlumat, izah, ifadə. Bu termin informatikada ilkin olduğundan ona tərif verilmir. Riyaziyyatdan da bilirik ki, ilk anlayışlara bizdə tərif verilmir. Praktikada informasiya ilə yanaşı 2 dənə də anlayışımız var. Bizdə ümumiyyətcə bir-birinə yaxın 3 dənə belə deyim anlayışımız var. İnformasiya, bilik və verilən. Bu 3 anlayışın əslində fərqini bildikdə informatika elmi daha da dəqiq yiyələnə bilirik. Deməli, verilənlər informasiya və bilik. Verilənlər belə deyim, baxın uşaqlar, mən bunu bir əyani yanında bir kvadrat belə bir çərçivə çəkəcəm sizə. Məsələn, bu verilənlərimizdir. İnformasiya isə belə deyim, bu verilənlər verilmişdi bizə bu şəkildə. Hansıların ki, içində dolu, lazım bizə biliklər, informasiyalar varsa, bu artıq informasiyadır. Biliyi isə artıq bu verilmişlərin, uşaqlar, bir-biri ilə əlaqələnməsidir. Yəni, indi gəlin bunun daha belə deyim, sadə primitiv yolla da sizə bir izahını verim. Mən bunu həmişə tələbələrimə izah eləyəndə belə bir yazıram. Məsələn, yazmışam ki, 15.09 tarixi. Bu, mənim lövhədə yazdığım hər hansısa bir tarixdir, yəni veriləndir. Mən başlayıramsa, 15.09 tarixi haqqında informasiyanı sizə çatdırıramsa, ötürürəmsə, bu artıq sizin üçün informasiya çevrilir. Və sizin bu informasiyada quracağınız beyninizdə emal edəndən sonra yadınızda qalan hissəsi isə adlanır bilik. Verilənlər müxtəlif sahələrdə fərqli şəkildə başa düşülə bilər. Özünün təməl formasında verilənlər müxtəlif simvollar toplusudur ki, onların mənası yalnız kontekstlə, yəni, belə deyim də, əlaqəli olduqda aydın olur. Üzr istəyirəm. Müşahidələrin nəticələrinin toplanması və ölçülməsi verilənləri yaradır. Kompüterdə verilənləri göndərir, qəbul edir və emal edir. İnformasiya verilənlərdən ibarət olduğu üçün çox vaxt verilənlər və informasiya ən çox qarışıq düşən hissəmizdir. Deməli, verilənlər daha mürəkkəb səviyyəyə çatıb kontekstdə birləşdikdə informasiya çevrilir. İnformasiya mənası olan verilənlər deməkdir. Deməli, bilik müəyyən bir fakt və şəxs haqqında mövcud olan toplanmış informasiyanın təsviridir. Obyekt haqqında bilik olmaq əsaslandırılmış qərar qəbul etməyə və problemləri həll etməyə imkan verir. İnsan aldığı informasiya onun əvvəlki həyat təcrübəsindən və ilkin biliklərindən informasiya alarkən istifadə etdiyi alət və vasitələrdən asılı olur. Məsələn, uşaqlar, 9 vur 8 72-dir. Bu bilik informasiyanın deməli, yuxarı sinif şagirdlərimizdə belə deyim, biliyi artırmayacaq. Ancaq aşağı sinif üçün bu nədir? Yeni bir informasiyadır. Aydın oldu və yaxud da yeni öyrənən bir şagird üçün bu yeni bir informasiyadır. Deməli, verilənlər informasiya və bilik arasında başlıca fərqləri sadalayıram. Bunu imtahan ərzində, necə deyərlər, yadınızda qalanlardan istifadə edə bilərsiniz uşaqlar. Məsələn, birinci fərq. Verilənlər simvolun bir-birinə bağlanmış parçalardır. İnformasiya dəqiqləşdirilmiş verilənlərdir, bilik isə faydalı informasiyadır. İkinci, verilənlər özü-özlüyündə anlaşılmazdır. İnformasiyanın nəticəsi anlamadır, biliyin nəticəsi dərk etmədir. Üçüncü, hansısa proqnozu vermək üçün verilənlər və informasiya yetərli olmur. Amma, məsələn, belə deyim, mən artıq burada lazımi təcrübəli formada bilik də əlavə edirəm, biliklə də proqnoz söyləyirəmsə, artıq burada, necə deyirlər, daha mənalı olur. Verilənləri istifadə etmək heç bir fikir, müddəa söyləmək olmaz. Ancaq informasiya bir yerə yığılmış fikirləri yaradan verilənlərdir. Bilik isə informasiyanın parçalarını birlikdə istifadə edərək nəticə çıxarmağa imkan verir. Sonra dostlar, növbəti bir fərq isə verilənlər müstəqil olaraq sual
formalaşdırmaq üçün əsas ola bilməz. Amma informasiya kim, nə vaxt, nə və ya harada suallarına cavab verə bilir. Sonra dostlar, biri isə niyə və necə suallarına cavab verən mətindir və verilən də informasiya asanlıq ötürülə bilir. Biliyin ötürülməsi isə öyrənmə tələb edir. Mən belə deyim, gün ərzində çoxlu sayda verilən və informasiya ötürə bilirəm. Ancaq ki, biliyin ötürülməsi isə qarşı tərəfdən mütləq şəkildə öyrənməni tələb edir. Sonra dostlar, sonra isə dostlar, deməli, gəlin biraz informatika elminin tarixi haqqında mən sizə bir məlumat deyim. Bu da, belə deyim, bizim üçün lazımlı hissələrdən biridir. Nədir uşaqlar? İnformatika termini ilk dəfə 1957-ci ildə, deməli, belə deyim, Alman alimi adını da buradan yazacağım sizlər üçün, Karl Steinberg tərəfindən, belə deyim, 1962-ci il isə Philip Dreyfus informatikio sözünün fransız dilinə daxil etmiş. Sonra isə bu söz bizə informatics şəklində ingilis dilinə çevrilmişdir. Kompüter texnikasının tətbiqi çox zəhmət tələb edən işləri avtomatlaşdırılmaqla informasiya işləmək sahəsində insanların imkanlarını əhəmiyyətli formada artırdı. 20-ci əsrin ortalarında informasiya prosesləri elmi araşdırmaların mövzusu oldu və informasiya proseslərini öyrənən elm informatika meydana çıxdı. İnformatika sözü iki sözün birləşməsinə, informasiya və avtomatika sözlərinin birləşməsi nəticəsində yaranmışdı. Beləliklə, informasiya ilə avtomatik iş anlamını verir. İngilis dili ölkələrdə informatika əvəzinə computer science işlədilir. 20-ci əsrin 70-ci illərində müstəqil elm sahəsinə çevrilən çağdaş informatika və yaxud belə deyim uşaqlar, müasir informatika elmi kompüter sistemlərinin köməyi ilə informasiyanın emalının nəzəriyyə və praktikasını öyrəndi. İnformatika adətən aşağıdakı kimi elmi istiqamətlər verə bilər uşaqlar. 1. Nəzəri informatika. Yəni, burada daxildir uşaqlar, informasiya nəzəriyyəsi, kodlaşdırma nəzəriyyəsi, riyazi məntiq və avtomatlar nəzəriyyəsi. 2. Hesablama texnikası. Bura daxildir uşaqlar, fərdi kompüterlərin və kompüter şəbəkələrinin quruluşu. Algoritmləşdirmə və proqramlaşdırma. Algoritm və proqramların yaradılması. Tətbiqi informatika daxildir. Necə deyək, informatikanın elmi istiqamətlərindən birinə. Tətbiqi informatika, tətbiqi proqramlar və informasiya sistemləri öyrənilir. Son dövrümüzün isə hər birimizin çox gözəl, necə deyərlər, öyrənməyə cəhd elədiyi süni intellekt, obrazların tanınması, nitqin anlaşılması, maşın tərcüməsi daha doğrusu uşaqlar, məntiqi nəticələr və özümü öyrətmə algoritmləri. 1985-ci il isə 1 sentyabr tarixindən keçmiş SSR-də, o cümlədən Azərbaycan SSR-də ümumi təhsil məktəblərinin 9-cu sinifində informatika və hesablama texnikası əsasları adlı fən keçirməyə başlayıb. İndi gəlin uşaqlar, İndi isə gəlin uşaqlar, informatika ilə tanış olduq. Onun əsas üç anlayışını bildik, məlumat, informasiya, bilik verilən. İndi isə gəlin informasiya növləri ilə tanış olaq. Uşaqlar, informasiya növləri nədir? İnsan informasiyanı duyğu orqanları vasitəsilə bilirik ki, alır. Bura daxildir gözlər, qulaq, yazım mən burada da, çünki gözlər, qulaq, ağız, burun, belə deyim, və dəri. Bizim gözlər vasitəsilə aldığımız informasiya biz vizual informasiya deyirik. Qulaq vasitəsilə aldığımız informasiya isə adlanır audial, yəni səs informasiyası. Ağız vasitəsilə aldığımız informasiya nədir? Dad informasiyası. Burun vasitəsilə aldığımız informasiya qoxu informasiyasıdır. Dəri vasitəsilə aldığımız informasiya taktil informasiyasıdır. Görmə informasiyasına dedik ki, vizual informasiya deyilir, gözlər vasitəsilə daxil olur. Müxtəlif qiymətləndirmələrə görə bu növ informasiya bütün informasiyanın 80-90%-ni təşkil edir. Səs informasiyası uşaqlar audial informasiyadır və qulaq vasitəsilə alınır. Dad informasiyası dil vasitəsilə daxil olur, qoxu informasiyası burun vasitəsilə alınır. Taktil informasiya isə dəri vasitəsilə alınır.
Bəzən belə deyim uşaqlar, amma bir duyğu üzvündən alınan informasiya kifayət etmir. Müəyyən şəraitdə bir duyğu üzvü başqasının çatışmazlığını aradan qaldıra bilir. Məsələn, insan qaranlıqda əşyanı gözlə görə bilməsə də, onu toxunmaqla əşyanın formasını, ölçüsünü, hazırlandığı material haqqında informasiya alıb və onu tanıya bilir. Duyğu üzvlərinin verdiyi informasiya bəzən kifayət etmir, yaxud aldadıcı ola bilir. Ona görə də insanlar ətraf aləm haqqında doğru-dürüst məlumat almaq üçün müxtəlif alətlər, cihazlar, qurğular ixtira ediblər. Bunlara məsələn aiddir xəttkeş, tərəzi, termometr, teleskop, kompas kimi alətləri daxil etmək olar. Bu tip videolarımın davamlı olmağını istəyirsinizsə, belə deyim, yorumlarda mənə dəstək olmaq unutmayın. Kanalımı paylaşın. Hər birinizə xoş seyirlər.